Kiçik ata. Atam məni uşaq parkına apardı. Orada bir çox oyuncaq var idi. Yelincək, züvüldək, dincalan pistan da var idi. Xeyləç oynadım. Dincalan pistan oynamaq istəyirdim. Yalnız başqa uşaq yox idi onun o yanında otursun. Atamın ürəyi yanıb dedi, olsun, gəl ikimiz minərik. Sevindim. Mən bir yanda oturdum, atam isə bir yanda. Qalxıb enib əylənirdik. Birdən parkçısı gəldi. Yaxında durub bizə zilləndi. Atam durmadan papağını götürüb bığının üstünə qoydu. Parkçısı irəli gəlib atama dedi, siz görmürsünüz bu oyuncağın üstündə yazılıb uşaqlar üçündür. Atam utandığından özünü uşaqlar kimi qısdı. Atama ürəyim yandı. Əlindən tutub dedim, atacığım, bura uşaq parkıdır, gəl gedək.